Dəyərli izləyicilərim, bu gördüyünüz bina Xırdalan şəhəri Heydər Əliyev Parkının qarşısında yerləşir. Körpü bina tikintiyə məxsusdur. Binamızda çox gözəl bir mənzilimiz satışa çıxıb. Köhnə bazar, Təzə bazar, Heydər Əliyev Parkı tam mərkəzdə iki otaqdan ibarət kupçalı bir mənzildir. Keçək mənzillə tanış olaq. Biz Xırdalanda ən gözəl mənzilləri çəkirik. Buna söz ola bilməz. Daha bir gözəl mənzilimiz satışa çıxıb. Videonun önündə göstərdiyim kimi, əziz izləyicilərim, Xırdalanın tam mərkəzində kök bina tikintiyə məxsus olan bir binada sizlərə çox gözəl təmir olunmuş iki otaq, kupçalı, ipoteka yararlı sənədi hazır əldə olan bir mənzil çəkəcəm. Hər birini salamlayıram. Allah Məhəmməd, yəni başlayaq. Evin əsas giriş hissəsi burada dəhliz sistemidir. Gəl, buradan kurqum dənə çək. Dəhlizdən gördüyünüz bu qapılar otaqlara bölünür, əziz izləyicilərimiz. Keçirik buradan, ilk öncə göstərəcəyim otaq evin qonaq otağıdır. Pərdəsi, lüstrü, kombisi, kondisioneri, hamısı mövcuddur. Burada TV stentin yeridir. Gəl bura. Buradan keçirik, zalın baş tərəfində mətbəx hissəsidir. Mətbəx mebeli quraşdırılıb. Bina çox möhtəşəm bir binadır. Qazıdır, moykası da, hamısı aspiratoru quraşdırılıb. Gəl bura, qardaş. Bax, bu raşotka qoyulub ki, uşaqlar təhlükəsini nəzərə almaq üçün. Binanın həyətini göstər. Stadionu var binanın həyətində 2 dənə, sağda və solda. Geniş dayanacağı, yeraltı və yerüstü parkinqi mövcuddur. Yenidən qayıdırıq evin dəhliz sisteminə. Dəhlizdən də otaqlara bölünür, əziz izləyicilərim. Dediyim kimi, yerlər, mərmər olan yerlər hər biri döşəmədir, hamam sanuzelidir. Aksesuarların hər biri quraşdırılıb və hazırdır. Asma tavan yığılıb. Keçirik buradan evin yataq otağına. Belə bir geniş, səliqəli, təmirli yataq otağı var. Evimiz kupçalıdır, nəzərinizə çatdıram ki, yataq otağından da burada balkon hissəsidir. Göstər balkonunu da. Geniş bir dənə balkonu var. Görürsüz. Əziz və dəyərli izləyicilərim, deməli evimiz 63 kvadratdan ibarətdir. Satış qiyməti isə 120 min manat təyin olunub. Körpü bina tikinti məxsus olan bir binadır. Tanıyan insanlar, Xırdalanı tanıyanlar, binaları bilənlər bilir ki, körpü binada az sayda evlər satışa çıxır və gözəl ev çıxıb satışa həqiqətən də. 120 min manatdır, real alıcı ilə danışıb razılaşma olunacaq. Bu günlük bu qədər. Hər birinizə inşallah belə bir gözəl ev qismət olsun, kirayədən canınız qurtarsın. Sağ olun.